salam əziz uşaqlar. Bugünkü dərsimizin mövzusu sözlərdə samitlərin düzgün yazılışı olacaqdır. Əgər xatırlayırsınızsa, ötən dərsimizdə biz Cəmil Üstəgəl Mahir adlı bir mətin keçmişdik. Həmin mətindən bəzi cümlələrin yazılışına diqqət edək. Ekranda gördüyünüz bax bu cümlələrdə qırmızı rənglə verilmiş sözlər səhv yazılmışdır. Gəlin həmin cümlələrdəki səhvləri mətnə əsasən müəyyən edək və cümlələrdəki sözlərin düzgün yazılışını tapaq. Cəmil yazını pozmaq istədi. Üstünə mürəkkəb yaydı. Pozulmadı. Qara qələmlə rənglədi. Pozulmadı. Nə etsin? Yaxşı ki, bu vaxt zəng çalındı. Çantasını götürüb tez tələsik məktəbdən çıxdı. Elə isə gəlin, mətnə əsasən qırmızı rənglə verilmiş sözlərin düzgün yazılışını müəyyən edək. Bu zaman görəcəyik ki, mürəkkəb sözü qoşa K hərfi ilə, rənglədi sözündə K hərfinin yerinə G hərfi olacaq. Zəng sözündə də eyni ilə K hərfinin yerinə G hərfi olacaq. Götürüb sözündə isə sözün sonundakı P hərfi B hərfi ilə əvəz olunacaq. Məktəbdən sözündə də P hərfini B hərfi ilə əvəz edəcəyik. Beləliklə, buradan belə aydın olunur ki, dilimizdə elə sözlər var ki, onlarda samitlər oxşar səslənir. Bu sözlərdə əsasən rast gəldiyimiz samitlər B, P qarşılaşmasıdır, C, Ç qarşılaşması, D, T və G, K qarşılaşmasıdır. Bax, belə sözlərin düzgün yazılışını müəyyən etmək üçün biz yenə də orfoqrafiya lüğətindən istifadə edə bilərik. Məsələn, gəlin cədvələ diqqətlə baxaq. Adətən şagirdlər belə sözlərin yazılışında səhvə yol verirlər. Məsələn, daha çox rast gəldiyimiz səhvlər kitab sözündə olur. Kitab sözünü şagirdlər bəzən sözün sonundakı B hərfini P hərfi ilə əvəz edərək yazırlar. Amma doğru yazılışda B hərfi olmalıdır. O cümlədən ən çox rast gəlinən səhvlərdən biri də bulud sözüdür. Bulud sözündə də doğru variant D hərfi olmalıdır. Lakin şagirdlər səhvə yol verərək T hərfindən istifadə edirlər. Daha bir səhvlərdən biri də pələng sözündə rast gəlinir. Pələng sözündə də sözün sonunda G hərfi yazılmalıdır. Daha bir rast gəldiyimiz səhvlərdən biri də çəkic sözündə olur. Çəkic sözündə doğru yazılış forması C hərfi ilə olur. Tələffüzdə isə adətən Ç səsindən istifadə edirlər. Bu cür qarşılaşmanı, yəni oxşar səslənməni mütləq öyrənmək lazımdır ki, gələcəkdə tapşırıqların həllində də səhvə yol verməyək. İndi isə gəlin, bax bu mövzuya uyğun bir tapşırıq nümunəsinə baxaq. Dəstliyimizdəki B tapşırığını birlikdə yerinə yetirməyə çalışaq. Lüğətdən istifadə etməklə nöqtələrin yerinə uyğun gələn samiti müəyyən edin. Gəlin sözlərə diqqət edək. Birinci sözümüz ahəng sözüdür. Adətən tələffüz zamanı sözün sonunda K səsini eşidirik. Amma lüğətə müraciət etsək görəcəyik ki, bu sözün sonunda G hərfi yazılır. Digər sözümüz rəqib sözüdür. Rəqib sözündə sözün sonunda düzgün yazılış formasında B hərfindən istifadə olunur. Növbəti sözümüz kobud sözüdür. Kobud sözünü adətən şagirdlər T hərfini tələffüz edirlər. Lakin yazıda biz D hərfindən istifadə edirik. Xərc sözündə C hərfi ilə yazırıq, tələffüzdə isə Ç səsindən istifadə edirik. Çələng sözü. Çələng sözündə sözün sonunda G hərfindən istifadə olunur. Yazıda G hərfi istifadə olunur. Tələffüz zamanı isə K səsini işlədirik. Məktub sözü də ən çox rast gəlinən sözlərdəndir, hansı ki bu sözün sonunda yazıda B hərfi olmalıdır. Tələffüz zamanı isə P səsindən istifadə edirik. Söyüd sözündə sözün sonunda D hərfi yazılır. Adətən tələffüz zamanı T səsini eşidirik. Ən çox rast gəldiyimiz səhvlərdən biri də sevinç sözündə olur. Sevinç sözü adətən Ç səsi ilə tələffüz edilsə də yazıda C səsindən istifadə olunur. Adətən sözün sonunda B, C, K hərflərinin və ya G səsinin olub-olmamasını müəyyən etmək üçün şagirdlər çətinlik çəkirlər. Bunun üçün sizə bir faydalı məsləhətim var. Gəlin faydalı məsləhəti dinləyək. Belə ki,
Belə sözlərin düzgün yazılışını müəyyən etmək üçün həmin sözə saitlə başlanan hissəcik əlavə edilməlidir. Məsələn, məktəb sözündə adətən sözün sonunda p səsi eşidirik, amma həmin sözə in və yaxud ə və yaxud u hissəciyi əlavə etsək, o zaman məktəbin, məktəbə, məktəbi tələffüzü zamanı artıq burada p səsinin deyil, B hərfinin olduğunu, B səsini eşidirik. Bu isə o deməkdir ki, məktəb sözünün yazılışı zamanı sözün sonunda B hərfi istifadə olunur. Bax, bu qaydadan istifadə etməklə C tapşırığındakı sözləri oxuyaq və göy rənglə verilmiş samitlərin tələffüzünə diqqət edək. Artıq məktəb sözünü dedik, gəlin ikinci sətirdəki ağac sözünə diqqət edək. Ağac sözünə əgər adətən tələffüz edərkən ağac deyə tələffüz edirik, sözün sonunda ç səsi eşidilir. Amma biz ağac sözünə a samiti əlavə etdikdə bu zaman ç deyil, sözün sonunda c samitinin olduğunu eşidirik. Ağaca, ağacı. Artıq burada ç deyil, c samiti işlənir. Və yaxud üçüncü sətirdə verilmiş şagird sözünə diqqət edək. Şagird sözündə adətən şagirdlər sözün sonunda T samitinin olduğunu düşünürlər. Amma gəlin şagird sözünə bir sait əlavə edək. Məsələn, şagirdə artıq burada T deyil, D samitinin olduğunu görürük. Deməli, sözün düzgün yazılış formasında D samiti istifadə olunmalıdır. Dördüncü sətirə baxaq, burada zəng sözü verilib. Zəng sözündə adətən tələffüz zamanı sözün sonunda k səsi eşidirik. Amma gəlin zəng sözünə bir sait əlavə edək. Zəngə, görürsünüz, artıq burada k deyil, g səsi eşidirik. Deməli, artıq burada k deyil, g hərfinin olduğunu aydın müəyyən etmək olur. Beləliklə, bu tip sözlərin sonunda B, C, D, G samitinin olduğunu müəyyən etmək üçün mütləq həmin sözün sonuna saitlə başlayan hissəcik artırmaqla sözün düzgün yazılış formasını müəyyən edə bilərsiniz.